Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı ərəfəsində Masallının sayca 57-ci kəndinə təbii qaz verilib. Bu münasibətlə keçirilən mərasimdə qeyd edilib ki, rayon mərkəzindən 15-20 kilometr aralıqda yerləşən Sığıncaq kəndinin yenidən qazlaşdırılması üçün birbirləli sistem əsasında ümumi uzunluğu 23.400 metr müxtəlif diametrli metal borlarla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Mənzillərə 477 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Çıxışlardan sonra kəndə təbii qazın verilməsini bildirən rəmzi məşəl alovlandırılıb. Bildirək ki, Masallı rayonunun daha 8 kəndi yeni ilin ilk günlərində mavi yanacaqla təmin olacaq. 30 ilə yaxındır bizim kətlərdə qaz yox idi. Biz balaca balon qazlarından istifadə edirdik, odun ocaqdan istifadə edirdik, çox çətinlik çəkirdik. İndi qaz verilir bizim kəndə, sağ olsunlar. Bundan sonra əziyyətimizə son qoyurlar.